Rəhimli Pərvin Arifoğlu 1992-ci ildə sentyabrın 23-ü Göygöl rayonunda anadan olub. 2016-cı ildən daxili qoşunların xüsusi təyinatlı dəstəsində xidmət edir. Döyüşə 2020-ci il sentyabrın 27-si Kəlbəcərin Murovdağ silsiləsindən başlayıb. Cəbrayıl, Hadrut, Füzuli, Xocalı rayonunun ətraf kəndləri və Şuşa şəhərinin alınması istiqamətində gedən döyüşlərdə iştirak edib. Kəlbəcərin azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Şuşanın azad olunmasına görə cəsur döyüşçü medalları ilə təltif edilib. Döyüş insanı özü formalaşdırır. Hansısa bir yoldaşın yaralandığı zaman ona kömək eləməyə çalışırsan, ola bilər böyük yara alıb, həyati orqanlarını itirib, qolunu, ayağını itirib. Ona köməklik üçün əlindən gələn hər bir şeyi eləməlisən. Sənin hər hansı bir səhvin ucbatından başqa insanlar zərər çəkə bilər. Ona görə bizdə təcrübəsizliyə yer yox. Döyüş vaxtı düşməndən çəkinməmişik, yəni vahimiyyə düşməmişik, qorxmamışıq. Ancaq hansısa bir yoldaşımızın yaralandığını və yaxud da şəhid olduğumuzu görəndə o bizə çox ağır zərb olur. Bizim üçün pis olduğumuz, yıxıldığımız, dağıldığımızdan bizim yoldaşımızın şəhid olduğu və yaxud da çox böyük yaralar aldığı andır. Qarşılıqlı, yaxın məsafədən döyüşlərimiz çox olur. Düşmən bizim qarşımızda, 10-15 metr bizim qarşımızdaydı. Onlar səngərlərdən bizə ateş açırdılar, biz də düz yolda, ayaq üstə, diz üstə mövqələnirdik. Elə onlarla döyüşmüşük. Döyüşlərə sentyabrın 27-sində Murovdağ silsiləsindən Camışorta deyilən yerdən başladıq. İlk vaxtlardan artıq düşmənin yoğun ateşi altında biz qarış-qarış irəliyirdik. Cəbrayıl rayonunda yerləşən böyük bir briqada var, düşmənin hərbi hissəsidir. Demək olar ki, həmin ərazidə olan düşmən təminatı, maşın təminatı, yemək təminatı, sursat təminatı hamısı həmin hərbi hissədən paylanılırdı, onlara satdırılırdı. Bizim işimiz həmin briqadanı ələ keçirtmək və düşməni təminatdan uzaqlaşdırmaq, onların döyüş vaxtı ola biləcək qədər çətinliklər yaratmaq. Orada çox sayılı düşmən məhv edilib, onları geri çəkilməyə məcbur etmişik, qaçmağa məcbur etmişik, çox sayılı texnikaları məhv etmişik, ələ keçirtmişik. Artıq 2 gün idi, yağışlı havaydı, dumanlı şərait idi. Biz orada bir qada dağın ətəyində bir yerdə dikilmişdi, inşa olunmuşdu. Dumanlı şəraitdən irəlilədik və artıq bizə tapşırıq təlim olunan koordinatı mövqeyi tutduq. Bizim qüvvələrimiz də qısa bir müddət ərzində düşmən hərbi hissəsinin ətrafını nəzərdə götürdü. Biz hücuma keçdik. Birinci bizim zirehli texnikalar, zirehli maşınlar hücuma keçdi. Onun üzərində iri çaplı pulemyotlar var. Həmin texnikanın vasitəsilə ilkin şok atışı verildi və başladıq biz hücuma. Həmin vaxtı düşmən artıq nəyə məruz qaldığını başa düşmürdü, şokdaydı. Bir qadanı ələ keçirdik, düşməni məhv etdik və onları geri çəkilməyə məcbur etdik. Cəbrayıl rayonunu keçib Füzuli rayonu istiqamətində gedən döyüşlərdə həmin aralıqda düşmənin top batareyası var idi. Onlar bizim qüvvələrimizi güclü top ateşindən məruz qalırdı, biz itkilər verirdik, irələnməyimizi çətinləşdirirdi. Onlar səngərdə döyüşürdü, amma biz ayaq üstə düz yerdə onların üstünə həmlə etdik, hücuma keçdik. Və bu yolda Gizir Ələkbərov Vüqar şəhid oldu, o sinəsindən ürəyindən yaralanmışdı. Eyni xəttdə idi, mənim sağımdaydı. Üzü düşmənə tərəf döyüşürdük. Gecə saat 1-2 radələri olardı. Gördüm ki, yoldaş vuruldu, ona yaxınlaşdı və öz döyüş xəttindən geriyə çəkdik şəhidimizi. Həmin vaxtda o hələ şəhid olmamışdı, yaşayırdı. Biz həmin pulemyotçuyu məhv etdik həmin orada, yəni zərərsizləşdirdik. Biz ona köməklik göstərməyə çalışdıq, ancaq yarası ağır olduğu üçün yaşaya bilmədi və şəhidlik zirvəsində yüksəldi. Kəlmə-i şəhadətini özü dedi. Füzuli rayonunun alınması çox da asan da olmadı, çünki düşmənin orada böyük bir qüvvəsini var idi. Biz öz tapşırığımızı icra eləməliydik, həmin yüksəklik tutduq, koordinatları çıxartdıq, düşmənin yerləşdiyi kariyer yeri deyilən bir yeri bizim
topçularımıza məlumat verdik. Oranı yoğun ateş altında saxladılar. Bir neçə gündən sonra artıq o həmin düşmən orada qala bilmədi. Geri çəkilməyə məcbur oldu, məhv olurdu. Şuşa yolunda qarşımıza çıxan Şuşa kəndlərinin böyük bir qismini ələ keçirmişdik, onları düşməndən geri qaytarmışdıq. Artıq şəhərin özünə yol açılmışdı. Şəhərdə çox ağır döyüşlər oldu. Düşmənin çox sayda texnikasını yoldaşlarla, bizim taborlarla birlikdə məhv etdik. Çox sayda canlı qüvvəsini məhv etdik. Düşmən özü başa düşürdü ki, döyüşü davam etdirmək olmaz. Dəmir yumruq əks hücum əməliyyatı adı altında Azərbaycan yeni tarixinə yazılmış vətən müharibəsi. Ordumuzun cənab Ali Başkomandan rəhbərliyi altında qazandığı bu böyük qələbə Azərbaycan Respublikasının hərbi qüdrətinin və Azərbaycan xalqının nəyə qadir olduğunu, nələr eləyə biləcəyinin əyani sübutdur.